Dekabrın 21-də Şimali Makedoniyanın paytaxtı Skopje'de bu ölkədə yaşayan türklərin rəsmi bayramı kimi qeyd etdiyi Türkçə təhsil bayramı münasibətilə təntənəli tədbir keçirilib. Dövlət və hökumət nümayəndələrinin, Şimali Makedoniyada fəaliyyət göstərən siyasi partiya təmsilçilərinin, tanınmış elm və mədəniyyət xadimlərinin qatıldığı tədbirdə Yeni Azərbaycan Partiyası sədrinin müavini, mərkəzi aparatının rəhbəri Tahir Budağovun rəhbərlik etdiyi nümayəndə heyəti də iştirak edib. YAP sədrinin müavini, mərkəzi aparatının rəhbəri Tahir Budağov Yeni Azərbaycan Partiyası adından və öz adından tədbir iştirakçılarını salamlayıb, bu möhtəşəm bayram münasibəti ilə Şimali Makedoniya türklərinə təbriklərini çatdırıb. Tahir Budağovun sözlərinə görə, yaxın tarixə ekskurs etdikdə görürük ki, 78 il əvvəl 21 dekabr 1944-cü ildə türk dilində təhsil almaq hüququnun qazanılması Makedoniya türklərinə cəmiyyət həyatının müxtəlif istiqamətlərində elm, təhsil, mədəniyyət, siyasət və digər sahələrdə mühüm uğurlar qazanmağa, gələcək inkişafın etibarlı növrəsini yaratmağa imkan vermişdir. YAP sədrinin müavini vurgulayıb ki, Azərbaycan Prezidenti, Yeni Azərbaycan Partiyasının sədri Cənab İlham Əliyev dost ölkələrlə o cümlədən Şimali Makedoniya ilə münasibətlərin inkişafına böyük önəm verməklə yanaşı, Türk dövlətləri arasında əməkdaşlığın dərinləşdirilməsi istiqamətində də məqsəd yönlü addımlar atır. Tədbir bədii hissə ilə davam edib, tanınmış sənətçilərin vətənpərvərlik ruhunda ifaları maraqla qarşılanıb. Cabir Məmmədov, Səs TV.